Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Zabrat bir qəsəbəsində evin də torpağın da kupçası olan 3 otaqlı tam təmirli həyət evimiz satışa çıxıb. Videonu sona qədər izləyin. Məlumatların hər biri videonun daxilində qeyd olunur. Ev Zabrat 1-də 118 saylı marşrut yoluna çox yaxın məsafədə yerləşir. 2 sotun içindədir. Yerdən 8 daş kürsüdə tikilib. Həyət tam daşla döşənilib, həyətinə də maşın rahatlıqla daxil ola bilir. Evin heç bir zabora bitişiyi yoxdur. Hər bir tərəfindən zaborundan məsafəsi saxlanılaraq tikilib. Hər tərəfi də yaşayış olan yerdə yerləşir. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sayğaçlarının hamısı var. Evin tikintisi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Dəhliz sistemli evdir. Dəhlizə daxil olduqda sağda gəlir evin mətbəxi, solda isə gəlir evin qonaq otağı. 100 kvadratda evin ümumi sahəsidir. Betonu var, kəməri var. Hər bir tərəfi qoşa daşla tikilib. Evdə yaşayış olmayıb. Aboylar vurulub, polunun lakına qədər də hamısı çəkilib. Qiyməti 83 min manat. Real alıcılara qiymətli endirim evin sahibi tərəfindən olunacaq inşallah. Evlə bağlı da əlavə nə suallarınız olsa buyurun zəng eləyərək məlumat ala bilərsiniz. Əziyyət çəkib izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin. Bu da ən sonuncu yataq otağı.